Mən Ətəboğlu Zeynalıoğlu, Lənkəranlı Bilesər kənd sakiniyim. 2016-cı ildə dekabr ayın 26-sında İlkan Milli Parkində 30 sayılı dolayında yeğer vəzifəsində məni işə götürdülər. 11 ay işlədim orada. 11 aydan sonra mən meşədə qırıntı olduğuna görə, orada qaz olmadığına görə cəmaat orada oducağında istifadə elədilər və qırıntı olduğuna görə komissiya gəldi, qırıntı olduğuna görə mən ərzə verdim, özüm işdən azad olundum. Bir günləri bir gündə Emin Ramazanın mənə zəng vurdu və dedi ki, bəs gəl qardaşım, sənə kömək edəyəm. Gəldim, məsə Emin Akarca, Emin bu Hirkan Milli Parkı direktoru Nazan Məlimlə düşüb, bilmirəm nə isə düşüb, amma o bizi dağıtdı, sadə vətəndaş olduğuna görə məni dağıtdı araya. Mən də orada yalan vəədlər verdiyimizə görə xahiş edirəm, orada video çəkilişlər var, onu əsasız hesab edirəm. Ondan xahiş edirəm dəfələrlə, onun video çəkilişlər orada var, onu əsasız hesab edirəm. Salam olduz, uzaqda sən ya duyanlarda sən? Yox, indi gəldim, burada kənd təvətin yanında işim vardı, indi onunla görüşürəm. Biləsərdə? Bəli, bəli. Onda qırağa çəkilməndən danış. Oldu, bəs, oldu, baş. İşləyəm. Dünə mənə bir söz demişdin, hə? Bəli. O, uğraşla bağlı. Bəli, bəli. Mənə heçlə görüşdün? Bəli. Məsləhətli bir şeydir. Gözüm üstə. Şöştün, çox da cavab yox ha, başa üstün necə? Bəli. Dedi ki, kətinə müqayətə mələş qalqı, bəmin babudan, bu da babanı məyvi desəm, onu qılay qoşuşlar istirahatlıq. Bax, xırı baş, sağ ol başı sağ məlum, sağ ol başı. Dərəsən. Ha, sağ ol, xırı üstün, bağla xanım. Yəni, bəbi, əmincə qubayı bəqə ki, yəni, oradan imə bacan, bax, işə bəqə, yəni, ərdələr, qurmuz, qurbuz, şey, bu, çanqa, bəngə, mələ, mələ, şikayət, bəs salam. Şərəf, layaqat, uğurcu, buğurcu, işə. Ay, sağ ol, oldu, bəs, sağ ol, oldu, bəs, oldu, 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 sağ ol, xırı Səvəndə rəsvəli. Mənim bir gün saat 16 radələrdə idarədə mənə zəng vurdular. Rafail Şirvan Ali oğlu Əcizov. Mənə dedi ki, sağ rəisi. Hirkan Milli Parkında sağ rəisi. Hirkan Milli Parkı sağ rəisi. Zəng vurdu, nə deyilsin? Mənə zəng vurdu, dedi, ulduz. Nədir, o küçə adamı jurnalisti harada tapılsın? Dedi, mən sən nədir, sağayım, deyilsin. Kimisə təkir edirsən, küçə adamıdır o jurnalist verir, sənin başına nə oynaçara? Nə, başına nəyə görə oynatır ki? Dedim ki, nəyə görə mənim başıma oynatırsa? Dedim ki, sən bizim işimizi vermişsən, bir küçə adamıya internetə vermişsin. Dedim, əşi, ayıb deyil, belə söhbət eləməyin. Mən pul vermişəm, mənim pulumu geri qaytarın. Dedim ki, sənin başına nə oynaçarıyıq? Prokuratoriya mən gedib şikayət edərəm, sənin başına bir oyun açarım, mən də qorxuram, təhlükədəyəm. Xarş edirəm, Emin müəllim sizə, lazım olan yeri mənim sözlərimi mən danışıram. Mənim sözlərimi lazım olan yerdə danışdır, verin, qulaq asırlar ki, bu icara mənə hədə qorxu gəlir. O video qorxu gəlir, belə? Bəli, bu, gedib bunu vermişsiniz, internetə vermişsiniz. Ona görə də sizə deyiblər ki, gör sənin başına onu gətirirəm, elə? Gör sənin başına oyunu açarım, səni məhv edərik, belə edərik, elə edərik. Nətədə zəngdirdilər, 16 nətə? Saat 16.00-də Rovna, saat 16 radələrində. Mənə zəng vurdu, xayiş edirəm, Emin müəllim, mənim bu səs yazımı lazım olan yerə çatdırın, sizə xayiş edəm artıq dərəcədə. Deməli, sizin həyatınızı təhlükəyə qoydular onu. Təhlükədə deməlim, xayiş edəm sizdən. Siz hiss elədiniz təhlükədədir, yoxsa? Mən özüm qorxa-qorxa yaşayım, bu dəqiqə qorxa-qorxa, mən həyətə də düşürəm, qorxuram. Heç o sahibəyə görə sənin başına onu gətirəm, elə? Bəli, bu müsaviyyə vermişsədir, sənin başına görə nə oynaşarıq biz. Azər Məllindir, İsmail Kamalovdir, Rafail Şirvan Ali oğlu, Əlizov Rafail. Aha. İndi siz özünüzü təqdim edin bir dəfədə, indi biz bununla bağlı qaldıranda işi qoyub tanışmaq. Həsəmov Ulduz Eynəli oğlu, Lənkəran rayon Biləsər kənd sakini. İlkan Milli Parkında yeğer vəzifəsində işləyirdim. Aha.
Sizin zəng vurub hədə qoxucaqlısınız. Mənə zəng vurdum. Zəffar idi Şirvanalı. Oğlu mənə bir gün zəng vurdu saat 16:00. Dedi ki, müsabiqə vermişsən internetə. Gör sənin başvanı nə oynaçalı. O küçə adamıdı. Jurnalist küçə adamı necə deyərlər axı? Dedi, küçə adamı harada tapmasan? Dedim, əsən nə deyəsə, ayıb deyir, mən onu YouTube-dan götürmüşəm. Küçə adamıdı, gör sənin başvanı nə oynaçalı. Mən gedirəm. Siz onların zəngi qalıqda zəngi tarixi göstərir, hə? Zəng tarixi də bəli, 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 hansı dəqiqə mənə zəng vurduq. Zəhmət olmasa. Bəli, hamısı telefonda deyil, lazım orada yerə mənim səs yazılarımı çatdırır, xahiş edir, sizə çatdırır. Oldu, narahat olmayın, mütləq çatdırırım. Oldu mən, sizə qurban olarım mənim, Allah sizə kəmin olsun. Sağ olun, narahat oldu. Çox sağ olun, sağ olun. Lənkəran rayon Biləsər kənd sakini Həsən oğlu Zeynəli oğlu işsiz idim. Günləri bir günü özümə iş axtarırdım. Əziz o Rafail Şirvanəli oğlu mənə dedi ki, olduz iş istəyirsən, bu İrkan Milli Parkında iş var. İrkan Milli getdim İrkan Milli Parkına mənə dedilər ki, 1000 manat pul gətir ver. Səni işə götürüm bura. Rəhbərlik 1000 manat pul istəyir. Nəysə, mən də getdim, bacımı götürdüm, getdim, banka girdik. Kapital bankında 1000 manat pul götürdük, qayıtdı, gəldik, verdik. Azər Mirzəyevə rəhbərliyə verdim pulu. Sonra ona işlədim. 11-ci ay Azər Mirzəyev məni məcbur elədi ki, dedi ki, ulduz, qalq ayağa qalxdı, dedi, sən işdən ərzəviyyat çıx. Mən də dedim, böyüyümdür də, mən neyim? Qorxdum da, məcbur idim. Uşaqlarımı dolandırmağa ötürü hər şeydən keçirdim. Dedim, məcbur, 4 dənə uşağım var, 3 dənə qız, 1 oğlum. Gələcək əsker idi. Gələcək əsker idi o. Nəsə, belə oldu ki, noyabr ayın 31-də mənə dedi ki, işdən azadsan. İşdən azadsan, Meşa 15 gün yiyəsiz qaldı. Sonra Rafail Əzizov Şirvanəli oğlu gəlmişdi. Meşəni təhvil qəbul aparanda kim nə istəmişdi, ağac kəsmişdi, nə eləmişdi. Mənim heç bir yerdə xəbərim yox idi. Ondan xəbərim yox idi. Onları hamısı yazır mənim ayağımə. Azər Mirzəyev dəfələrlə bizə deyirdi ki, ağac kəsən ermənidir. Amma o necə mənə ispat edə bilər mən erməniyəm? Axı mən Azərbaycanlıyam, Azərbaycanlı oğluyam. Mən bu vətən üçün, bu torpaq üçün canımı da verərəm. Qarabağı bu dəqiqə mənə komanda versən, öz ailəmlə gedərəm Qarabağa. Bizim prezidentimizin qanunumuz hamısı qanundur. Xahiş edirəm Cənab İlham Əliyevdən, Mehriban xanımdan mənim səsimə haray versinlər. Mənə kömək eləsinlər. Mənim pulumu qaytarsınlar mənə. Mən gedib bankdan özüm qutarım. Rafail Şirvanəli oğlu 300 manat pul verdim, yoxdur meydanda. 400 manat Ramin Kişiyevə verdim, onlar yoxdur meydanda. 300 manat mənə dedi ki, ziyan pulu verirsən, hər ay gedir verirdim, onlar da yoxdur meydanda. Yaxşı, bunlar qədər, bəs axı mənim uşaqlarımı, mən uşaqlarımı nəyinə dolandırırım? Mən dedim ki, dolanacaq, özümü yer tapmışam, pul verirəm, qalaraq. Mənim siyasi səhvim elə o olub ki, savadsız olmuşam, bilməmişəm. Pul verən də cinayət daşıyır pul alanda. Mən bilməmişəm. Mən indi başa düşürəm, bəli, mən səhv eləmişəm. Mən nağıl pul vermişəm. Mən dedim, pul verirəm, öz uşaqlarımı dolandıraram. Uşaqlarım acından qırılmasın. Mən xahiş edirəm. Xahiş edirəm artıq dərəcədə. Prezidentdən, onun xanımdan. Keçən ayda mən prokurorluğa məlumat verdim. Mənim pulumu qaytarsınlar. Azər Mirzəyev məni gördü ki, bir də məndən şikayət eləsə, gör sənin başıma nə oyun açaram. Mən qalmışam, mən hara gedim? Kimə gedib şikayət edim daha? Bilmirəm kimə şikayət edim. Nazirlikdən xahiş edirəm. Nümayəndə göndərsin. Amma kimi göndərsin, Ağabala ilə Vusalı göndərməsin. Kimi göndərsin, mən qırıntını ona göstərərəm. Mən qırıntını ona göstərərəm. Mən özüm düşərəm, qabağı göstərərəm. Harada nə var, nə kəsiblər, onu göstərərəm. Ayın 1-dən 15-inə kimi. Nə kəsiblər, onu hamısını göstərərəm. Qoy Ağabala nazirlik görsün ki, nədir? Ağabala Vüsal gəlirdi, itirada otururdu. Onlar ora gəlmirdilər. Sizdən artıq dərəcədə xahiş edirəm. Prezidentdən xahiş edirəm. Onun xanımından xahiş edirəm.
mənim, mənə kömək eləsin, mənim ailəmə, uşağıma kömək eləsin, mən gələcək əskəri böyüdürəm. Xahiş edirəm sizdən, canım da bu vətənə qurbandır. Ailəmlə bir yerdə gedərəm vətən qulluğunda, Qarabağ qulluğunda, canımı da verərəm. Mən bəzi olanlardan artıq deyirəm. Bir qayınım şahid olub, Gədəbəydə şahid oldu. Mən ondan artıq olan deyirəm, mən də gedəm Qarabağ yolunda, canımı da verərəm balalarımla bir yerdə gedərəm. Amma xahiş edirəm ki, mənə kömək eləyin, mənim pulumu alsınlar, versinlər gedirəm, mən bankdan qutarım, mən boğuluram, xahiş edirəm.